yaratıcılığı. Kulak. Akşamlarınız xeyirlə doluldaşsın, a bizim istəklilər. Üzü nurlu, ər misalı başı örtəklilərimiz. Yuxuları laylalara bələnən, gül çiçəyə bəzənən çağalar, körpələr, xoş gördük sizləri. Yaşıl yaşıl ormanlarımız, göycə göycə sularımız, ağ çalmalı dağlarımız. Qıvrıl qıvrıl çaylarımız, quş qonmaz, ün yetməz qayalarımız. İlim bıçağı bərəkətdən dolub daşan zəmlərimiz, əkinlərimiz. Xoş gördük sizləri. Necəsiz? Keyif, əhval, iş, güc? Tək yaxşı olasız. Biz də yaxşıyıq. Ömrünüzə, gününüzə yaxşı rastına. Yaman kəsərini diləkçiyik. Önündə dizlərimiz bükülüdü. Dost doğmaca torpaq. Sizə kimdən deyə, kimdən danışaq? Mayıl babadan. Mayıl baba yer yığış eləyib, ayna nənəgil göndərmişdi ilxı yaylağına. Onlar üçün seyfə dibində alaçıq qurmuşdu, üzü çəpinliyə sarı. Alaçığın böyründə ağartı asmağa yer çapmışdı, qıraqlarına çim düzmüşdü. Ondan sonrasına Mayıl baba yenə qayıdıb düşmüşdü kəndə. Gözləməsi vardı Mayıl babanın. O olacaqdan sonra Mayıl baba yenə bir gün yəhərləyəcəkdi Qaşqa kəhəri. Keçəcəkdi selli sulu baba çayını, yol eləyəcəkdi yuxarı ilxı yaylağına sarı. Bu gözləmə Mayıl babanın arıları idi. Arıların hamısı beçə verməsəydi, Mayıl baba hayana tərpənəsiydi ki. Pis gözlərə bıçaq, Mayıl babanın arı dolu arılığı vardı. Şəbədə idi ki, dağın dərənin harasındasa, bir çənəklərin, yalın yamacın ha yerində bir uşağı, bir buyruqçunu arı sancısıydı. Soruşardılar avala, nə olub, üzün gözün niyə şişib pilənibdi? Deyərdi, məni Mayıl babanın arısı sancdı. Hə, Mayıl babanın pətək dolu arılığı vardı. Bu arıların bir parası ilin ayın bu yerində beçələmişdi. Bir parası da qalmışdı, beçə üstəydi. O həndəvərdə arının təhər töyrün, nəmin nişanasın, Mayıl babadan karrı bilən yoxdur. Arı yana o yeddi para kənddən nə olsaydı gələrdilər Mayıl babanın qulluğuna. O da ya gedib baş çəkərdi, ya məsləhət verərdi. Dediyin deyərdi, tapşırılmasın tapşırardı. Odur ki, Mayıl baba fikir verib görürdü. Arı səbətlərinin neçəsinin qabağında neçə gündü arılar göpalanır. Beçə bu gün sabahlıqdır. Üstündə göz olmasan, baş götürüb gedəsidir, hara gəldi. Evdə obada deyirlər, arının beçə vermə vaxtı gələndə, arı ailəsi gürraşır. Tez-tez oynağa çıxır deyirlər. Beçə vaxtı yoğulaşdıqca, bu oynağa çıxmalar sıx-sıx olur, tezləşir. Günü-gündən pətəyin qabağında arılar çoxalır. Beçə vaxtı yaxınlaşdıqca, işlək arılar pətəyə, gün batana yaxın qayıdıb gəlirlər. Kimi arı ailələrində beçə ərəfəsi gürruh, qaynarlıq bilinmir. Süslük görünür. Arıların uçub getməyə həvəsi olmur. Arılar şan hörmürlər. Ya da beçə verən günü arıların çoxusu işə çıxmır. Çıxanlar da gedib tez tələsik qayıdırlar. Beçə günü arıların arasında qarqaşalıq düşür. Hamı yığılır təknənin qabağına ki, ana arı nə vaxt çıxasıdır. Ana arı da gün biraz qızandan sonra, gün yarı olmamış çıxır. Götürür arı leşgərini özü ilə çıxır gedir. Mayıl baba kimi görüb götürmüş arıçılar yaxşı bilir ki, şah arı beçənin nə vaxt uçurdasıdır.
Kimi arıçılar deyir ki, arının şahı beçenin ancaq cavanlarını özüyle aparır. Elə vaxt olur ki, beçə həmin səbətdə ya yodda qalır, köhnə arısa uçub gedir. Beçə də yuvadan çıxdı mı, neçə kərə pətəyin başına dolanır. Sonra da bir budağa ya da hasara, dama daşa qonur. Bir-birinə soyxaşıb salxım kimi sallanırlar. Bəs beçəni necə tuturlar, necə qondururlar? Beçə yuvadan ayrılan kimi arıçılar beçəni qondurub saxlamaq üçün hay-küy salırlar, daş çalırlar, beçənin üstünə su çiliyirlər. Hələ harasıdır, kimi vaxtı tüfəng də atırlar. Bu sayaqla da beçəni ürküdüb qondururlar. Şamaxı Şirvan tərəflərdə beçəni tutmaq üçün əngəbuy deyilən bir bitkinin qoxusundan faydalanırlar. Gicitkana oxşayan bu bitkinin yarpız sayaq iyi var. Beçə qaçanda əngəbuy otunu dəstə bağlayıb onun dalınca aparırlar. Arı da bu otun iyini alıb enir yaxına yolğa. Mənəm arıçılar deyirlər ki, beçə yuvadan aralandı mı, bir neçə saat qonduğu yerdən tərpənmir. Yiyəsin gözləyir, fərəzə yiyəsi gəlib çatmasa, fikir verən olmasa, axşam tərəfi uçub gedir hara gəldi. Çox vaxtı da palıd, qovaq ağaçlarının qoğuşunda özünə yer eləyir, məskən salır. Bəs beçəni tutanda onu qaba necə köçürürlər? Arıların köpəsi biraz sakitləşəndən sonra beçə əyən budağa qonubsa, həmən budağı üsulluca kəsirlər. Sonra da budağı şərbətli boş səbətə çırpırlar. Əyən beçə qonan budağı kəsmək əl vermirsə, onda altına ağ parça tutub budağı silkələyirlər. Ya da şah arını tutub ayrıca səbətə salırlar. Qalan arılar da yavaş-yavaş yığışır onun başına. Arını pətiyə tüstüylə də qovurlar. Beçə ağacın yuxarı qalın əl çatmayan yerinə qonubsa, onu götürmək üçün balaca səbət işlədirlər. Bu səbətə kimi yerdə beçəkir də deyirlər, kimi yerdə beçək qoysarası da. Belə səbətləri çökədən, qarağaçdan ya da albalı ağacının qabığından düzəldirlər. Quba xaçmaz tərəflərdə arıçılar beçəni hündür budaqdan götürmək üçün supqun adlanan uzun ağacın ucuna gillə deyilən şey bağlayırlar ki, bu gillənin içərisinə ballı şan, vərəmum qoyubanı besə köpasının yanında saxlayırlar. İsmayıllı tərəflərdə belə səbətlərə bəlbəl deyirlər. Səbətə əngəbuy otundan qoyub bəlbəl oxuya-oxuya beçiyə su çiliyirlər. Elə vaxt olur, bir beçənin bir yox, iki, üç, dörd şahı olur. Belə olanda arçılar beçəni qaşıq-qaşıq iki yerə bölürlər. Şah arının 3-4 dənə olmağı da bir çətin iş deyil. Mənəm arçılar bilirlər ki, onsuz da arılar şah arılardan birini saxlayıb, qalanını aradan götürəsidirlər. Mayıl babanın gözətləməsi bunlar idi. Mayıl baba biraz bundan irəli arılığa baş çəkib gəlirdi ki, gördü dağların başın yüklü barlı buludlar çulğalayıbdı. Biraz keçdi. İlxı yaylağının lap başının üstü elə qaramatlandı ki, naşı adam mənsiməzdi, bu nə olub olacaqdı. Ancaq Mayıl baba bu dağların o qədər beləcə gününü görmüşdü ki, öz-özünə qayıtdı. Dağlardan dolu keçdi, qarı gili qəfil yaxalamasın. Ayna nənə də dağların beləcə gününü, beləcə görsətməsini az görməmişdi. İlin bu çağında dolu da elə bir görsətməkdi. Ayna nənə başına başlıq alıb alaçıqdan çıxdı. Tez ağartı ocağına çatıban sacayığı tərsinə çevirdi. Qazanı ağzı üstə ocağa quyladı. Sonra da alaçığa qayıdıban qız nəvəsinə söylədi ki, ah xoş qədəm, sən uşaqların ilkisən. Çıx doludan ovucda, götür 7 dənə. 7-sini də dişləyib atkinan. Dolu yaralanıb kəsilsin.
Xoşqədəm qız da eləcə uzaqdan yox, alaçığın ağzından ovuşlayıb götürdü doludan 7 dənə. Nənəsi deyən kim elədi. Dolunun soğuşduğunu görəndə şaddığından bilmədi neynəsin. Day demirdi, dolu bir qatarlıqdır. Gözünü açıb yuman saat atın sürüb keçəsidir. Uşaq uşaqdır. Bu dağların gəldi gedəri hələm gözündə bitməmişdi. Süfrələrimizin bəzəyindən löyün löyün içkilər. Bayaq aradan danışdıq, bal yada düşdü. El arasında baldan düzəltmə içkilər yada düşdü. Ağzınız şirin, yağın bal mətindən dadmısınız. Dadmayan dadın bilməz. Çox vaxtı yağlı xörəyin yanı ilə qoşarlar. Məti araya gətirmək üçün 1 kiloyacan bal şəhdinin üstünə ondan bir dəfə artıq su tökərlər. Bunu doşabın qatılığına çatınacan qaynadarlar. Nəfsi çəkən yarım fincan mətin gözünə bir fincan su qatıb nuş eləyər. Bu löyün içkinin dadın, ləzzətin hələ çox qabaqlardan biliblərmiş. Baldan qəndab da düzəldirlər. Belədir ki, bal olmayan yerdə qənd şərbətinə qaydasınca boyma dərən, ya da nanə suyu qatışdırırlar. Biraz da üstünə gülab və salam. Yayın günündə tez xarab olur deyə hər payı bir süfrəlikdən artıq olmur. Qəndab sizdən iraq, Azərbaycana da dərmandır. Pişpişə suyu qatılmış qəndab zəifliyin, qan azlığının qabağını alır. Bizim ellərdə baldan 100 cürə şərbətlər, içkilər hazırlanıb da ta irəlilərdən. Şərbətin adı da gözünə qatılan otların, çiçəklərin adı ilə qaynayıb qarışıbdır. Məsəl üçün, ballı siyələk şərbəti, ballı moruq şərbəti, ballı albalı şərbəti, ədviyyəli bal şərbəti, day nə bilim nə, cana can dərmanı. Bizim ellərin süfrəsində safdan saf, təmiz tarıq içkiləri də az olmayıb. Bunların dadı tamı da cürbəcür olub. Turş məzə, şirin, şor məzə. Belə içkilər süfrələrimizin bəzəyi olmaqdan savayı çox davaların dərmanıdır. Axı bunların hərəsində min bir çiçəyin, otun, meyvənin dadı var, tamı var. Boyma dərəndi, züfadı, kəhli yotudu, nanədi, şahtərədi, pişpişədi. Bunlar olan yerdə ağrı acı orada nə itirib axtarasıdır ki? Gula belə şeydir ki, heç vaxt təklikdə içilmir. Süfrədə olan içkilərin gözünə qatılır. Gülab qızıl güldən çəkilir. Abqora üzüm suyundan olur. Yağlı xörəklərin yoldaşıdır. Şəkər xəstəliyinin qabağını alır deyirlər. İskəncəbi də süfrələrimizdə ən çox işlənən içkilərdəndir. Kahı adında göyərti var ki, onu iskəncəbi ilə yeyirlər. Naxçıvan sarıda xoşab deyən bir içki də olur. Xoşab susuzluğun qabağını alır. Özü də kilənar, alça, şaftalı, ərik qurusundan hazırlanır. Quba xaçmaz tərəflərin süfrələrində ofşala adında bir içki də çıxarırlar ki, bunu arıya ərsəyə gətirmək üçün şərbətə gül suyu vururlar. Nemətlərimiz bol, süfrəmiz gen, ürəyimiz açıq. Dosta can qurban. Həmişə süfrəniz bol, gününüz ballı şərbətdə olsun. Məktublarınız, yollamalarınız. Sizdən soraqlar, bizdən ünlər. Gəncədən Sadıq Namazovun məktubu. Hörmətli bulaq.
Deyir o vaxtlar Yevlağın Qarxun kəndində bir oğlan bir qızı istəyir. Qız da oğlanın üstünə xəbər yollayır ki, sən gərək elə bir savab iş görəsən ki, mən sənə ərə gedəm. Oğlan deyir, yaxşı. O gündən bütün var dövlətini töküb Xaçın çayından o kəndə su çəkdirir. Vaxt ödür, vədə yetişir, oğlan qıza xəbər yollayır ki, bəs dayə bundan böyük savab iş ha nə deyirsən? Qız soraq eləyir ki, gərək bostan əkib, həmin suyla suvarasan, qarpuz əkəsən, özü də qarpuzun nübarını mənə gətirəsən. Oğlan deyir, o da göz üstə. Bostan əkir, həmin arxın suyundan qarpuz yetişdirir, seçir nübarını qıza göndərir. Qız qarpuzdan bir dilim kəsir, oğlana xəbər göndərir ki, hə, indi mən razı. O vaxtdan bəri o tərəf kəndlərinin çoxu, Əl-Ağalı, Əl-Mədətli, Zallar, bu Əhmədli, neçə para kənd, Qarxun arxının suyundan xeyir görürlər. Dodaq qaçdılar. Olan olmuşlar. Naxırçı gəlir, cəmaatla danışır, razılığa gəlir. Deyir, bir illiyə sizin kəndin naxırına gedərəm. Naxırı aparır örüşə. Elə həmin gün bir dana naxırçını da boğaza gətirir. Naxırçı da qayıdır danıya ki, ay dana, çox mənlə baş aparma gina. Sənlə mənim aramda heç nə qalmayıb. 11 ay, 29 gün. Yeri gələndə ona görə deyirlər ki, Naxırçı demişkən, sənlə mənim aramda bir şey qalmayıb daha. Göndərəni Sumqayıtdan Ramazan Zeynalovdur. Bulaq dədə, yadımdadır siz qabaqlar bəlli olmayan el havalarından... Unudulmaqda olan xalq mahnılarımızdan soraq verirdiniz. Zənnimcə bu məsələni yarımçıq qoymaq yox, davam elətdirmək lazımdır. O cərgədəndir ki, mən sizə bir el havasının mahnı başsın yolluyuram. Bilmirəm, qalan sözləri necədir, havası necədir? Ay çini boş qab, çini neynər mənə? Yarım yaxşı yar olsa, günü neynər mənə? Ay çini boş qab, çini neynər mənə? Yarım yaxşı yar olsa, günü neynər mənə? Bakıdan bu mahnı başın yolluyubdu bizə Xuraman Əhmədova. Düzgülər, oyunlar. Əli İsmailov yazır ki, bəs bizim tərəflərdə bir oyun oynayırlar. Adına yoldaş al bunu deyirlər. Oyun belədir ki, bir bölük adamın içindən bilici seçirlər. Bilici də elə adam olmalıdır ki, 10 söz yadında qalsın. Özü də bunları dalbadal deyə bilsin. Bilici sağında olan adama üst tutub söyləyir. Yoldaş al bunu. Həmin adam soruşur ki, o nədir? İki alma, bir ərik. Sonra öynə ilə biri o birisinə sual verir. Bu sayaqla sıra yenə gəlir çatır biliciyə. O da hər kərə təzə-təzə sözlər söyləmələr artırır. İki alma, bir ərik. İki xoruz, bir fərə. İki ortaq, bir şərik. İki yəhər, bir tərlik. İki qovun, bir kəhlik. İki təpə, bir dəlik. İki turac, bir kəhlik. İki maral, bir əlik. İki xoca, bir məlik. İki qoca, bir çəlik. Bakıdan Kazım Kazımovun göndərdiyi əmanət. Hörmətli Bulaq baba, Borçalı tərəfə yolunuz düşsə, Aşıq Göycəni yaddan çıxartmayın.
Gedin görüşün ondan. Bizim ustadların söz yatırından Aşık Göyçe qədər bilən yoxdur. Şair Ağacandan, Aşıq Şenlikdən, Hüseyin Bozalqanlıdan, Dollu Mustafa'dan, Miskin Əsəddən, çoxlarından. Gedəndə Aşıq Göyçədən mən də üç söz öyrəndim. Sözlər Miskin Əsəddəndir. Kələk qurma, insanoğlu, kələyə fəndə düşərsən. Nahaq yerdən üzə durma, qəfildən anda düşərsən. Hər yetənlə olma tanış, yaz gününü eyləyər qış. Fikir eylə, sonra danış, birdən kəməndə düşərsən. Miskin əsəd, xəbərdar ol, dostlarınla xoş rəftar ol. Dar günündə şükürdar ol, dönüb hasanda düşərsən. Əyləşəndə əyləşsən zatı dürüst mərdinən, gen qaçıb gen gəzsən həmişə namərdinən, müxənnəti nanəcəbi olsun yaman dərdinən, mən yalandan hayıf dedim ona yanım bir saat. Gör necə bəla keçəm, öz canımdan bezmişəm, yaranandan zülmündə hər cəfaya dözmüşəm. İsindirir miskin əsəd vəsvi halın yazmışam, amandır çərxı fələk, qoy dolanın bir saat. Gəl alın sinəm üstündə, söylə dərdim yarə saz. Bülbül kimi nalə çəkib, çox yalvarma xarə saz. Eylə mənim minnətimi, qaşı çatar alına. Özü məni dərdə salıb, deyiləsin çarə saz. Oxumuşam əlifbeyi, yetirmişəm Yasinə. Dərd qərq eyləyib yenə, məni qəm dəryasinə. Bir gecə mehman oldum gözəllərin xasinə, mənim dilimcə nə dedin yalvarə yalvarə saz. Dolanaram mən başına neçə ki pərvanəsiyəm, yarım məni xəbər alsa onun divanəsiyəm. Öz dilinlə demədin mi miskin nişanəsiyəm, mənim dərdimi dedin mi sən o sitəmkarə saz. Qonaq qaralarımız, dinləyicilərimizin dilindən. Bugünlər Bulaq babanın qulluğuna Ermənistanın İcevan elindən Əliş Həsənli adında bir dinləyicimiz gəlib çıxdı. Deyib danışdı, öyrəndik, yaxşı saz çalanmış, ancaq sazın özü ilə gətirməmişdi. Bizlərə misal çəkdi, söz söylədi, görək nə söylədi Əliş Həsənli. Keçmiş vaxtı İrandan gəlmiş Aşıq Nağı adlı bir aşıq gəlir Azərbaycanın bəzi rayonlarında, aşıqlı sifəti ilə dolanır. Bir gün bunun güzəri Çardaqlı kəndinə düşür. Gəlir Çardaqlı kəndində bir gecə məclis qurur. Bu məclisdə Aşıq Miciç adlı bir aşıqla deyişir. Aşıq Miciç Mikailin gözəl səsinə, bacarıqlı hərəkətinə, dilinə görə istəyir bundan deyişsin. Deyir ki, məclisin sonlarında deyir ki, Aşıq Mikail, sənlə deyişəcəyəm, indi Allah ya sana verər ya bana. Əgər mənim qabağımda qalib gəldi, meydan sənandı. Yox, mən sənə qalib gəldim. Onda sazını da alacağım, sözünü də alacağım. O idi ki, Migic özünün qıfılbəndi olmur. Deyir, köhnə şəmkirli aşıq söyünün bir qıfılbəndini götürür. Həmən Mikaila qabaq deyir. Ancaq Mikailin isə bu qıfılbəndin söyünün mü, yoxsa aşıq Migicin mi, kimin olduğunu bilmir. Doğrudan deyə bilir ki, bu qıfılbənd Mücicin, aşıq Mücicin özünün. Nə
Ne bilsin, sazı yere koyup dincelmekte olanda bütün meclis ehli sazı alıp aşkımıca verirler. Götürür deyir ki, aşkımıcıc, büyün bir hikmet, büyün bir heyvanat görmüşem, zembur kimi şam verir. Soreyi yük ile gelir, nefesi duman verir. Dündürürsen danışmağa ne ala sarır asmana, ne yerdedir ne göydedir, sedir üstte yan verir. Bir ayağı var, bir başı, gör neçə barmağı var, iki kolu, bir boğazı, tek birce dodağı var. Eyleşibdir bir məqamda neçə min oylağı var, qoy eşsin hamı bilsin, hər yetən anam verir. Gəl bir çara aşıq micic, qız sözün müxtəsər, eşidənlər qulaq alsın bu sözünə sər əsər. Abi onun bol alanda olur dəlidən cəsər, əgər ki ağam olmasa sitkinə güman verir. Aşıq micic bu kılbəndi qurtarandan sonra Mikail mətəl qalır, çünki belə kılbənd Mikail eşitməmişdi. Mikail elə bilir doğrudan da Micicin öz kılbəndidir. Nə əlaç qalıb, sözə cavab tapa bilmir, sazını və məclisdən yığdığı pulu ona təhvil verməyə məcbur olur. O idi ki, iki günə möhlət alır. Deyir, aşkım Micic, indi yorulmuşam, biraz da dəyinmişam, bana bir gün iki gün möhlət ver. Kılbəndin cavabını tapdım, gətirdim. Sazım da özümündür, məclisdən aldığım pul da. Yox, tapa bilmədim, yenə sənin olsun. O idi ki, Micic razılaşır, iki gün Mikailə icazə verir. Mikail səhər qalxır, xəbər alır ki, burada ustad Kamil Aşağılar kimdir, ne eləsin, özündə yox idi. Aşıq Ələsgərin adını eşidir Göçəl Aşıq Ələsgərin, birbaşa əhv üz qoyur Göçəl Aşıq Ələsgərin yanına. Ələsgər əmin, salam mələşü, ələşümə salamdan sonra belə bir işə düşmüşəm, başıma belə bir iş gəldi. Çardaqlı kəndində Aşıq Micic adlı bir aşıq məclisdə mənimlə üzbəyüz oldu. Mənə belə bir fulbənd dedi, nə qədər çalışdım tapa bilmədim. İndi sana müraciətə gəlmişəm, gör fikrin nədir. Ələsgər əvvəlcə biraz çox məyus olur, çox qəmə fikrə dalır. Oxu görüm oğul, necə söhbətdir, o nədir, nə cür fulbənddir, necə mən dediyim kimi götürür. Mikail fulbəndi Aşıq Ələsgər oxuyur. Aşıq Ələsgər arif adam idi, görür, bu fulbənd heç Micic nədir. Heç kəsin deyil, Micicin zadın belə kılbəndi yoxdur. Bu kılbənd Şəmkirli aşı soyunun kılbəndi. Özü də dəyirman haqqında deyilmiş kılbənd. Hə. Özü fikirləşir, hələ Ələsgərə qədər bu kılbəndin qabağını açan olmuyor. Ələsgərə bərk təsir edir. Ələsgər deyir, gəl elə bu kılbəndin qabağını aç. Özü də elə bu Mikailə verir, gəlib qonaq adamdır. Həm aparsın, cavabını versin, sazını alsın. Həm də ki, sənin adına bir kılbəndi qalsın. Götürür. Beçarə Ələsgər, Aşıq Söyünün o fulbəndi ki buna gəlib çatmışdı, onda bunun ruhu bədəndən çıxır götürür, deyir ki, gələndə ustad kəlamı köhnə yaram qan verir. Mocə gəlir bəhr keçmin, dərya tək umman verir. Danəni torpaq içində göyərdir kəram kanı, bir küt mələh müqərrəmdir bizlərə ərzan verir. Şindandan dən gəlməsə düşər geyir bir hala, dahanından od qalxar, ah çəkər eylər nala. Qəzəbindən ləngər vurar, gəh qabağa, gəh dağa. Hay vurduqca alıb səfir, dud qalxar duman verir. Sonra deyir ki, Mikail, bu sözü aparar orada, burada oxuyarsan. Bunu alim rəfa məclisində, qanan adamlar yanında oxu ki, bu bilsinlər nə deməkdir bu sözü. Bunun qiyməti var, bu söz dəyirman haqqındadır, mən daçıram. Sən ki, aşıqlıq bacarmırsan, bilmirsən, saz götürüb, xalqa düşüb, üç kəlmə sözdən ötəcə az qalan bir şəxsən, niyə adın aşıq qoyubsan? Bir Mikailin, bir aşıqmicin qabağında ki, sən aziz qalmırsan. İndi apar oğul fulbəndi, bax deyərsən ki, əvvələ özgənin bostanına girən tez çıxar. Bu fulbənd sənin deyil, bu fulbənd Şəmkirli Aşıq Söyünün fulbəndidir. Cavabı da budur. Sazını, pulunu al, get. Beləliklə, Aşıq Mikail Ələsgərlə xudafizləşir, çox razıq eləyir, əlini ayağına düşür, Şəhət Xürrəm gəlir, Micicin yanına və əhvalatı ona danışır, mən danışdığım kimi öz sazını və məclisdən yığdığı pulu ondan xalqın köməklə alıb yola düşür. Belə-belə işlər sevgili dinləyicilərimiz. Bura gəlib yetişəndə sözümüz tamama yetdi. Həmişə şadlıq içində olasız sizləri. Onu da çatdıraq ki, bu səfər bulağı qələmə alıbdır Vaqif Əli xanım. Sağ-salamat, işiniz avandır.